Həqiqətən son dövrlər yanacağın keyfiyyəti ilə bağlı şikayətlər çoxalıb, narazılıqlar çoxalıb və bizə yazılan cavablardan da belə başa düşürük ki, bu sahəyə çox ciddi şəkildə nəzarət yoxdur. Qiymət artımı baş verərkən əsaslandırdılar ki, keyfiyyət artacaq, xüsusən premium markalı benzinin keyfiyyətindən söhbət gedir. Sözün düzü mən bir müddət hiss elədim keyfiyyətin artmağını, həm 92 markalı yanacaqda, həm 95-də. Sözün açığı mənim fikrimcə, yəni konkret mənim araşdırmalarıma görə yanacağın keyfiyyəti ilə bağlı məsələ bəzi yanacaq doldurma məntəqələrindədir. Əsas problem oradadır. Mən də bu barədə dəfələrlə müraciət elədim və fikirləşirəm ki, bu problemi yalnız o cür həll etmək olar ki, hüquq mühafizə orqanları hər bir yanacaq doldurma məntəqəsi ilə ayrıca məşğul olmalıdır. Şokardan başlamaq lazımdır. Ən axırıncı, nə bilim, Air Petrol, Mer Petrol, nə bilim, Lukoil'in logosuna özünü oxşadanlar, Sokar'ın logosuna oxşadanlar, məsələn, Oscar, nə bilim, filan və s. Bunların hamısı ilə fərdi qaydada məşğul olmaq lazımdır. Bu adamlar bu millətin düşmənləridir. Bu millətin geninə, xəstələnməsinə səbəb olan insanlardır. Bunlarla başqa dildə danışmaq lazımdır, cinayətkar kimi davranmaq lazımdır. Çünki onlar faktiki olaraq bir millətə qarşı terror törədirlər, yəni genimizə işləyirlər və xəstəliklər yaradırlar. Mənim fikrimcə, COP29 ərəfəsində ətraf mühitin qorunması naminə həmrəylik ilində bu məsələyə son qoymağın vaxtı çatıb. İlin artıq 10 ayına geridə qoymaqdayıq və hesab edirəm ki, xüsusi xidmət orqanları, daxili işlər orqanları, İqtisadiyyat Nazirliyi, məxsus olaraq bu yaxınlarda Cənab Prezidentin fərmanı ilə yaradılan istehlakçıların hüquqlarının qorunması ilə məşğul olan qurum bu məsələyə son dərəcə həssas yanaşmalıdır. Qurumun indi formalaşması, əsasnaməsinin təsdiqi və s. biraz vaxt aparacaq, amma hüquq mühafizə orqanlarının bu sahədə tam səlahiyyəti var. Dövlət Təhlükəsizlik Xidmətinin, bilirsiniz, Energetika İdarəsi var, məşhur Çovdarov var idi, general. O vaxt o idarənin rəisi idi. Energetika elə birbaşa bax, bu məsələlərə nəzarət edə bilər bu idarə. Yanacağın keyfiyyətinə əl gəzdirənlər, keyfiyyəti aşağı salanlar, müxtəlif qatqılar qatıb, xəstəlik yaradanlar deməli bu millətin düşmənləridir və bu millətin düşmənləri ilə də elə o düşmənə layiq cəza metodunda davranmaq və danışmaq lazımdır ki, onların sayəsində xəstəliklərin sayı artır. Onkoloji xəstəxananın qarşısında növbələri görürsünüz. Artıq o qədər iyrənc bir vəziyyət yaranıb ki, biz o yanacaqdan istifadə edəndə, yəni mühərriki işə salıb avtomobilin arxasında 10 saniyə dayanmaq kifayət edir ki, sizi öyümə tutsun, qusma baş versin. Yəni görün nə dərəcədə qatqılar qatılır. Mən vaxtı ilə Bakı Dövlət Universitetinin rektoru olmuş Abel Məhrəmovla bir dəfə parlamentdə bu barədə söhbət elədim. Yanacaq 240-dan çox zəhərli maddə var. Yəni bunların da böyük əksəriyyəti öldürücü gücə malikdir. Təsəvvür edin, qarajlarda necə dəfə ölüm halları işitmişik də, yəni sevgililər gediblər, qarajda, avtomobildə görüşüblər və s. və səhər onların meyti tapılıb. Dəfələrlə olur, Azərbaycanda ən azı ildə bir indi açıqlanan bunlardır. Ola bilsin, indi ailə və s. məsələləri nəzərə alanda bəziləri də açıqlanmır, amma ildə ən azı bir-ikisinin şahidi oluruq. Niyə? Çünki qapalı məkandır, yanacağın da keyfiyyəti aşağıdır və orada dövr eləyən zəhərli qaz o klima kontrolla təzədən salona qayıdır, qaraj çünki o qapalı məkandır, hava kənara çıxmır və nəticədə öldürücü proses başlayır. İnsanın özünün xəbəri olmadan ayıla bilmir, yəni keyləşir və zəhərlənib ölür. Yəni qan artıq laxtalanır və ölüm baş verir. Ona görə bu yanacağın keyfiyyəti ilə bağlı millətə qan uduranlar, millətin cibinə düşmən kəsilənlər mütləq qanun qarşısında cavab verməlidirlər, cəzalanmalıdırlar. Onların sayəsində nə qədər ehtiyac hissələri sıradan çıxır, mühərrik sıradan çıxır və digər zərərli proseslər baş verir. Biz həm sağlamlığımızı itiririk, həm də pulumuzu ustalara, servislərə, ehtiyac hissələrinə xərcləməli oluruq. Məsəl üçün, dünyanın bir çox ölkələrindən Azərbaycana yağ gətirilir.
sürtkü yağlar, mühərrik üçün, ötürücü qutu üçün və s. Və həmin ölkələrin mütəxəssisləri yağı bura göndərməzdən əvvəl gəlib həm də bizim yanacağımızın keyfiyyətini yoxlayırlar ki, sonra bu malı hansı tərkibdə, hansı keyfiyyətdə Azərbaycana göndərsinlər. Təsəvvür edin, siz öz ölkələrində 10.000, 15.000, 20.000 kilometr gedişə hesablanan yağı Azərbaycanda 5-10 min arasında dəyişməyi tövsiyə edirlər ki, sizin yanacaq yanacaq deyil. Bu biabırçılıqdır, bu dəhşətli bir göstəricidir. Yəni, təsəvvür edin ki, bizim normal yanacağımızın tərkibini tam yoxlasaq, heç 50% normal deyil. Bizə hətta bir 5-6 il bundan əvvəl bir məlumat gəlmişdi ki, Sovet dövründə işlədilən o 76 benzin var idi. Bizim 92 benzinimiz təxminən o vəziyyətdədir. Soqara səslənirəm. Sizə bu qədər vəsait ayrıldı. Siz bu qədər vəsaiti Heydər Əliyev Neft Emalı Zavodunda istismar elədiniz. Mən indi məlumat alıram. Sizin bəzi işçiləriniz oradan məlumatlar ötürürlər ki, hələ də orada keyfiyyətli benzinə biz gəlib çatmamışıq. Bəzi aqregatlar hələ də işləyə vəziyyətdə deyil. Dəsə o zaman bu keyfiyyətsiz yanacağı keyfiyyətli adı ilə insanlara necə satırsınız? Bəzi yanacaq doldurma məntəqələrində isə mütləq nəzarət eləmək lazımdır. Soqar, bəli, onu da deyim ki, əsaslı şəkildə məlumat açıqlayır ki, yəni mən keyfiyyətli yanacağı satıram. Amma gəlir X şirkəti, alıb aqlar qatır və onun tərkibini dəyişir, buna mən məsuliyyət daşımıram. Amma iş orasındadır ki, Soqarın özündən də şikayət var axı. Ki, sərfiyyət aşağı düşür, kilometraj azalır və s. Uçub gedir, yəni yanacaq uçub gedir. Siz bu qazolin deyilən kimyəvi maddəni necə qatırsınızsa, yanacaq çəndə qalmır. Adamlar deyir ki, gecə gətirirəm 200 litr, 200 kilometrlik yanacaq alıram. Məsəl üçün, deyək ki, 50 manatlıq yanacaq alıram. Mənə göstərir ki, aparat, cihaz göstərir ki, 200 kilometr gedə bilərsən. Səhər mühərriki işə salıram, gətirib həyətdə saxlayıram da, toxtu maşını. Səhər göstərir ki, 140 kilometr gedə bilərsən. Bu 60 kilometri gecə cin sürür, şeytan sürür, kim sürür, yəni maşın həyətdə dayanıbsa, burada nə baş verir? Ona görə bu məsələlərlə ciddi surətdə məşğul olmağın vaxtı gəlib çatıb və Elvin Bağrov yadır, rapraqlarda aparılan, nəsə, çatdırıb oxuya bilmədik, yəni buradadır. Filtrləri və çənlərə nəzarət lazımdır. Zafravkalarda aparatın filtrləri və çənlərə nəzarət. Bəli, Elvin Bağrov, tamamilə haqlısınız və izləyicimiz də bir mövzuya çox toxundu, aktual bir mövzuya toxundu. Deməli, yanacaq doldurma məntəqələrində qayda var. Yəni, bu qaydaya görə çənlər ayda bir dəfə ən azından yuyulmalıdır. Amma bəzi yanacaq doldurma məntəqələri hətta 5-6 ay o çənləri yumur. Çünki o çənlərin yuyulması çox xərc aparan bir prosesdir və onlar bundan yayınırlar. Cihazların sertifikatlaşdırılması məsələsidir. Ona da nəzarət olunmalıdır ki, bu tapançalar düzmü vurur, səhvmü vurur. 50 litr çən tutumu olan avtomobil sürülə-sürülə gedir yanacaq doldurma məntəqələrinə və sizə orada 60 litr benzin sözün elə hərfi mənasında soxuşdururlar. Yəni, bu alçaqlıqdır, bu vicdansızlıqdır, bu cinayətdir, insanların cibinə girməkdir, belə yaşayışı bunlar hardan seçiblər? Yəni, bu yanacaq doldurma məntəqələrinin rəhbərlərinə səslənirəm ki, yəni siz insansınız da, necə bir insansınız ki, özünüzsünüz. Siz yəqin ki, kosmosdan xüsusi borular vasitəsilə hava çəkdirib o havanı udmursunuz. Siz də həmin bu havanı, yəni bu zəhərlədiyiniz bu havanı udursunuz. Sizin də oğlunuz, qızınız, nəvəniz xəstələnir. Siz də xərçəngdən öləcəksiniz bir gün. Və bu cəmaata niyə düşmən kəsilmisiniz? Yəni siz başqa hava hardan udursunuz? Siz o məntəqəyə gəlirsiniz, elə orada havanı udursunuz. Yola çıxırsınız, yolda havanı udursunuz. Sizin də avtomobilinizə o yanacaqlardan gəlib çatır. Yəni, niyə özünüzə bu xalqa düşmən kəsilmişsiniz? Mən bunu tam anlaya bilmirəm. Amma ona görə də bunu anlamaq üçün və yaxud da onlara anlatmaq üçün mütləq güc strukturları hərəkətə keçməlidir və bunun qarşısı ciddi surətdə alınmalıdır. Məsələn, bizə vətəndaşların yazdıqlarını oxumaq istəyirəm. Nail 086 yazıb ki, Aspetrolun 92-si əladır. Bərbat, sərfiyyət çox olur. Səmədov Nəbi yazıb. Abu 009 yazıb ki, zibildir. Fərid 002 yazıb ki, heç nə, dizel bozduqdur, yəni havaya uçur. Həmid 614 yazır, 100% deyirəm, öz praktikamdan 95, indi 92-nin yerindədir. Mən bundan da razıyam. Tərifləmək mənasında demirəm, amma reallıqları bəzən etiraf etmək lazımdır. Bizim bir tanıdığımız adam
avtomobilinin, Honda markalı avtomobilinin bu klapanları yurduzdurmaq və s. farsunkaları və s. usta ilə danışır və qəflətən anası xəstələnir. Bu pandemiya dövründən əvvəl olmuş hadisədir və anasını İrana müalicəyə aparmalı olur. Və gedir haradasa bir 10-15 gün İranda qalır və orada təbii ki öz avtomobilinə İrandan yanacaq alıb vurur və gəlir təzədən bura və bura gələndən bir müddət sonra hiss edir ki avtomobildəki o səs-küy yoxa çıxıb. Və gedir ustaya ki bəs gəldim. Usta da maşına baxır, deyir qardaş gəlib mənə baxdırırsan, gedib maşını başqa yerdə düzəltdirirsən, farsunkaları niyə başqa yerdə yurduzdurmusan? Adam buna başa sala bilmir ki mən farsunka yurduzdurmamışam. Mən sadəcə İranda təmiz benzin vurmuşam çənə. Və təmiz benzin təsəvvür edirsiniz ehtiyac hissələrinin ömrü nə qədər uzadır. Yəni heç olmasa zəmanətdə verilən müddəti gedək. Biz onu da eləyə bilmirik. Bizim yəni ehtiyac hissələri mühərrik, karobka, yəni bu ötürücü qutularda yəni icazə verilən məsafəni belə qət eləməyə imkan vermir, dağılır. Ona görə yəni bu məsələlərə ciddi baxmalıyıq, belə yanaşma olmaz. Zamin Abdullayev, yox benzinə nə qatırlarsa həmən kilometrajı vermir. Qiymət artandan sonra ölüb bu hal. Bərbat vəziyyətdir Elmir Kərimov. 95 qalxanda vurdum, elə bil 80 vurdum. 92 ondan yaxşıdır, daha vurmuram. Omarov yazır, 566-11. Avto Polirovka Ximçiska yazır ki, başlarına dəysin keyfiyyətləri. Dəysin, nə deyək ki? 95 qiymət düşdü, keyfiyyət öldü. Bu da inandırıcı bir məqamdır. Amil Yaqub yazır ki, pis gündə heç bir fərq yoxdur. Keyfiyyət düşüb, dizelə neyiniblərsə, kilometraj vermir. Mustafayev yazır, kilometraj vermir. Amil Zeynalov 02 yazır. Yox, narazıyıq, qiymət qalxandan benzinin keyfiyyəti çox zəifdir. Elə bil, benzin çox, benzin yox. Atiston vursan maşına 15 litrlə 120 kilometr 120 mil gücünə sürürəm. 10 litrə 1 litr kəsilir. Narazıyam. Düzdür. Bu hələ 1 litr insaflısıdır. Cəmaatın maşını xarab olur 92-nin zayılığından. Ustalar da qalmışıq. Halal eləmirəm haqqımı. Düz edirsiniz. Heç kim halal eləməsin. Keyfiyyət 0. Benzində vaxtdan 92, benzində 87-dir. Özləri üçün gələn 95-92-dir. Onu da 1.60 salıblar. Yenə AA-lar üçün xalqın əli çatan 92-dir. O da 1.10. Özü də keyfiyyətsiz. 82, 7 oktan. Yəni demək istəyir ki, izləyicimiz 92 benzini 87 oktan verir. Haqqımıza girənlərə halallıq vermirəm. Yaxşı edirsiniz. Keyfiyyətdən narazıyam. Nemət Kərimov yazıb. Şahin Hüseynov. Heç nə dəyişməyib. Əvvəl sərfiyyət necə idisə, indi də elədir. Salam. Saliko Məmmədov. Salam. Məndə də 95 benzin tökürəm. Klapanların səsi gəlir. Qabaq belə şeylərə rast gəlməmişəm. Adətən 92 benzində baş verir. Nəysə, neynə bilərik? Neynə bilərik? Dəndə səsimizi çıxardacaq və adiyyatı qurumlar hərəkətə keçib bu yanacaq doldurma məntəqələrini ağıllandırmalıdır və yaxud da yanacağı istehsan edən zavodu silkələmək lazımdır ki, insanlara yalan vədlər verib keyfiyyətsiz yanacaq verməsinlər. Aydın Həsənov yazır ki, Struçkadan turbomu dəyişməliyəm. Keyfiyyət düşdü bir kəlmə. Həsənov, Həsən. Sahil Əhmədov, qiymət qalxandan yanacaq sərfiyyəti artıb. Nicat Əmirov yazır, əladır. Əvvəl 20 manata 150 km sürürdüm, indi 130 km. Yəni, deyir, maşın sürməyin. Az sürün, kilometraj artmasın, rasxodu az olsun maşının. Zibil günündədir yanacaq, Vüqar Qasımov yazıb. Elton Abbasov yazır ki, bir sözlə bir dəfə görmədim ki, əhalinin xeyrinə nəsə içsinlər. Sərfiyyət açıb, artıb çox pis. Mahmud Ağayev. 10 manata 2 dəfə işə gedib gələ bilmirəm. Sanki 1.6 yox, 4 motor kimi işlədir maşın. Nərman Abdülxaliqov. Maşın Elvin Quliyev yazır ki, möhtəşəmdir. Benzini baka doldurursan, maşın ölü diri saxlamır, söyür. Bak, ucaya atıb cəmaatda. Pas atıb. Yaxşı.
suallarımızı da cavablandırdıq, bizə yazılanları həm Facebook'da, həm Instagram'da və TikTok səhifələrində də gələn sualları cavablandırdıq. Heybət Cəbrailov yazır, salam, Lökbatan dairəsində Araz Marketin qarşısı ikinci yol niyə 80 manat 2 bal? Bəli, əziz qardaş, İdivad Xətala Məcəlləsində 346-cı maddəyə dəyişiklik edilib, ikinci cərgədə avtomobilləri saxlamaq 80 manat 2 baldır. Araz marketin qarşısında, yəqin ki, yolun hərəkət hissəsində ikinci cərgədən söhbət gedir. Hər halda görüntü atsanız, biz baxarıq. Unknown 041 yazır ki, salam, kəbin kağızı ilə maşın sürmək olar. Əlbəttə, qanun buna icazə verir, olar, bir gənigah dövründə əldə olunan əmlakdırsa. Bunu da təsdiq etmək üçün gedib notariusdan kağız almalısınız ki, bəli, bu bir gənigah dövründə əldə olunub. Ona görə notariusa gedirsinizsə, elə sürmək üçün etibarnamə də alsanız daha yaxşı olar. Heç onu təsdiq etməyə ehtiyac yoxdur. Yəni, təəssüf ki, qanunumuzda belə mücərrət yanaşmalar qalıb. Hüsol yazır, taksini niyə yığışdırdınız? Bizim evdə oturmağımız sizə nə verir? Taksini yığışdırmışıq, yığışdırmamışıq axı. Taksi sərbəstdir. Gedin imtihan verin. Sertifikat alın, təzə maşın alın, ili 15 ildən köynə olmayan, çıxın işləyin, sağlamlıq araşınızda gətirin, işləyin də. Yəni, sizə kimsə demir axı işləməyin. Taksi küçədə hara baxırıq, taksidir. Kim deyir ki, yığışdırılıb? Yəni, biraz belə faciəli obraz yaratmağa ehtiyac yoxdur. Salam, sabunçu Ruslan, bu nə sualdır yazmışsınız, tam anlaya bilmədim. Sabunçu keçidində silahları çəkən, sonra probka çoxalıb. Silahları olmaz, zolaqları olar yəni. Zolaqları çəkəndən sonra tıxac soxalıb. Bəli, təəssüf ki, bəzi küçələrdə avtobus zolaqları, velosiped zolaqları yaradılandan sonra tıxac belə deyək də, artır. Və bu da bir-birinə təsirli və zəncirvari prosesdir. Niyə belə olur? Çünki istənilən halda bütün bir zolaq tutulur. Deməli, qanuna görə siz ölüm haqqında sənədi baş dövlət yol polisi arasına təqdim etməlisiniz. Atanız ölübsə, ananız sağdırsa, ananızla birlikdə müraciət edirsiniz. Mülkiyyət keçir ananızın adına, çünki atanızın varisi odur. Avtomobil orada, yəni ölüm haqqında sənədlə birlikdə, yəni o da müəyyən bir müddət keçəndən sonra verilir. Əslində, yəni müddətlə bağlı qanunda bir konkret müddət mən rast gəlməmişəm, amma yol polisi belə bir tələb qoyub ki, təxminən 3 ay, 3 ay ya 6 ay keçəndən sonra ölüm kağızı ilə yaxınlaşırsınız, avtomobil keçir ananızın adına, yəni mülkiyyətçi olur, tex pasport dəyişilir, ananızın adına tex pasport verilir, sonra siz o maşını istəsəniz sata bilərsiniz, istəsəniz ananız sizə sürmək üçün etibarnamə verə bilərsiniz, siz sürə bilərsiniz və yaxud da yəni, kiməsə bağışlaya bilər, yəni artıq əmlak olur, ananızın adına. Ananız da yoxdursa, rəhmətə gedibsə, ailə üzvlərinin razılığı əsasında bacı, qardaş, hər kim varsa onun adına rəsmiləşdirə bilərsiniz. Qayda belədir, yəni. Və başqa sual var. Görüm, yuxarılara baxın, başqa suallar qalmasın. Lökbatan dairəsi bir yaralı yeri idi, heybət qardaş. Oranı həll elədilər. Zapravkalarda apardım filtrləri və çənlərə nəzarət lazımdır. Bu da lazımdır, bəli, bəli. Hər ehtimal yoxlayıram bir-bir ki, suallar qalmasın. Sonra izləyicilərimiz inciməsin ki, Məhdin Muradlı bizim sualımızı niyə səsləndirmədi. Qalan bir sual görmürəm. Deyir, çox sağ olun, bunun üçün pul nəzərdə tutulub. Hə, orada yəni, avtomobil müayinə olunur, texniki müayinədən keçir, 30 manat onun rüsumudur. 30 manat da tex pasport dəyişəcək, onun rüsumudur. Hər əsrinin də üzərində 1 manat, belə deyək də, bank xərci gələndə nə qədər elədir? 62 manat, 10 manat da uçot haqqı nəzərdə tutulur, oldu 72 manat. Təxminən, yəni, sizin xərciniz bu olacaq. Digər kanalımızda da görək suallar varsa... Kanalımızda
kanalımızın ikincisində hələ bu balaca səhifədə ona görə yox. Hər birinizə təşəkkür edirəm. Növbəti həftənin mövzusunu elan edirəm. Asparkinglə bağlı olacaq. Parklanma qaydaları, parklanmadan necə istifadə etməliyik, hansı günlər bizə ümumiyyətlə asparkingin sisteminə girmək ehtiyacı yoxdur. Kimlər parklanma yerlərindən pulsuz istifadə edə bilər? Əlillər üçün nəzərdə tutulan yerlərdə saxlamağın cərməsi nə qədərdir? Ödəniş etmədən parklanma yerlərindən çıxanda cərmə nədir? Və yaxud da ödəniş etdiyiniz müddətdən artıq qaldıqda, yəni əlavə ödəniş etmədikdə nə baş verir? Ümumiyyətlə, bu əlavə ödəniş nə deməkdir? Bax, bu barədə danışacağıq. Növbəti həftə görüşmək ümidi ilə hər birinizə xoş həftə sonları arzulayıram. Görüşənədək. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.